Tanınmış aparıcılar İlqar Mikayloğlu'nun və həyat yoldaşı hüquqşünas Zülfiyə Bayramovanın övladlığa götürdüyü şəxs şəhid olub. Bu haqda hüquqşünas Zülfiyə Bayramova özü Elgizlə izlə verilişinin canlı efirində bildirib. O deyib ki, övladlığa götürdüyü Əmrah adlı oğlan 44 günlük vətən müharibəsində şəhid olub. O, imkansız bir ailənin övladı idi. Kollecdə oxuyanda qalmağa yeri olmadığı üçün onu 15 yaşında evimə gətirdim. Öz övladlarından seçmirdim. Əskərliyə də özüm yola saldım. Sonradan itkin düşmə xəbəri gəldi. Bir neçə gündən sonra məlum oldu ki, Əmrah şəhid olub. Yeni Sabah Azın məlumatına görə bu açıqlama şəhid mayor Vəliyev Vüsalın qardaşı Elyar İslamoğlunu hiddətləndirib. Şəhid qardaşı iddia edib ki, Əmrahın nəşi günlərlə morqda qalıb. O, İlqar və Zülfiyənin şəhid adı ilə özlərini reklam etdiyini bildirib. Əmrahın nəşi 5 ay kimsəsiz kimi morqda qaldı. Qonşuları məndən xahiş edirdilər ki, morqdan nəşi götürməyə kömək et, biz aparıb dəfn edəcəyik. Bəs onda bu valideynlər hardaydı? Əmrah uşaq evinin məzunudur. Uşaq evindən sonra dövlətimiz ona Masazırda ev vermişdi. Anası da sağdır, Türkiyədə yaşayır. Bu adamlara deyin ki, şəhid adı ilə özlərini reklam etməsinlər. Rəzil hərəkətdir.